Onlara. İşlemeyen kanalizasiya xətti dedi. Çirkab sular gəlir, tökülür bura. Görürsünüz. Buradan da evlərin altından keçir. Və mənim evimin altından qaynayır. Qardaş, bax bu işlemeyen kanalizasiya xətti. O bu çirkab su gəlir, oradan tökülür bura. Buradan da mənim evimin altından qaynayır. Qabaqları doldu, qırıqlar qabağını. İşləmir bu kanalizasiya. Xahiş edirdik aidiyyat orqanlardan ki, bu arxın səmti dəyişilsin, arxın məcrası mı dəyişilsin, cəmaat bu vəziyyət çəkməsin. Şəxsəmanlar qəsəbəsinin sakiniyəm. Bax, bu görürsünüz də bu zivillikdir, itlərdir, kanalizasiyadır və iyindən durma olmur valla. Yəni, buradan uşaqlar məktəbə gedirlər. Yağış da yağır, vaxşı buralar görməsə olur. Axşamlardakı itlərin əlindən yatmaq olmur, demək olar ki. Bu yaxınlarda təmizlətmişəm, təzdən yenə dolubdur. Yəni, kimə də deyirik, cəldəcəyik, amma baxırıq, xeyri yoxdur. Yəni, bura, buna bir əmzəm qılınsın. Bizim hər şəraitimiz var. Bizə də nə asfalt lazımdır, bir də bax bu zivilliyi götürüb, bütün dəmir yolunun altı gətirib bura tökür. Zivili. Yay olanda iyisindən durmaq olmur. Bu arxın özü metrə yarım dərinliyindədir. Mən onu pensiyamdan 20 manat verib təmizlətmişəm. O arxın içində elə döyülüdü. Elə zivil gəlib aparan and içir, deyir ki, mən elə bildim yoldu, ayağımı qoydum, deyirdi, şəmərimə kimi şey ol, zivilə suya düşdüm. Belə şey olmaz, hər şəraitimiz var, maşallah, baxca. Baxca böyrümüzdə, məktəb böyrümüzdə bizə təmizlik lazımdır. Bu itlər də ki, qapını açsan üstünə, cümur, bax, gedirlər o zivillikdən, paketləri ağzına alır, gətirlər, bax, tökürlər, bax, bu yola. Yığınla it oturur burada, hücum çəkir uşaqların üstünə. Evə də lap ev tikmək istəyirik. Orada su keçir binənin ortasından. Nə ayna aça bilirik, nə də ki binəmizi sala bilirik. Şəhər İcra Hakimiyyətinin kommunal xidmətinə şöbəsinə müraciət eləmişik. Kanalizasiya idarəsinə müraciət eləmişik. İcra nümayəndəsinə müraciət eləmişik. Heç bir bununla bağlı bir tədbir görən yoxdur. Qalmışıq belə zuluma, qardaş. Neçə dəfə bələdiyyəyə gedib özümüz demişik burada. Deyil, mənlik deyil. Mənlik deyil. Mən sənlik deyil, daha biz kimə dərdimizi deyək bilmirik. Kommunal xidmətinə də müraciət eləmişik. Gəlirlər, eləcə bu zivilin ətrafını təmizləyirlər, çıxırlar, gedirlər. Amma bu arx qalır burada. Ən çox iyi buradan gəlir. Bu arxdan gəlir. Yaşamağa gəlmişik bura. Valla biz xəstəlik tapmağa gəlməmişik.